yaylım ateşi 1-ci Qarabağ müharibəsində itkin düşən Əliyar Ələkbərov üçündür. Diqqət! Ateş! 30 il sonra nəşinin qalıqları tapılan Əliyar Ələkbərov ailəsinin, əzizlərinin xeyir duası ilə torpağa tapşırıldı. Əliyar Ələkbərov 1965-ci il fevral ayının 10-da Neftçala şəhərində anadan olub. Orta məktəbi bitirdikdən sonra Azərbaycan Neft və Sənaye Universitetinə qəbul olunub. 1993-cü ilin oktyabr ayının 29-unda könüllü olaraq Qarabağda gedən döyüşlərə yollanıb. Kəlbəcər rayonunun Murovdağ istiqamətində mühasirəyə düşdüyü məlum olub. Həmin hadisədən sonra doğmaları ondan xəbər ala bilməyiblər. 30 ildən sonra balamı yetirdin. Çox sağ olsun, qurban olum Allah. Min şükür, gözləri yığıldı, gəlinin də, balaların da. Yasın oxutura biləcəm. Quran tapşıra biləcəm bala. Mən ailəmin oğulları ilə fəxr edirəm. Əlbəttə ki, çətindir, amma bir o qədər də qürur vericidir. Biz fəxr edirik. Həqiqətən fəxr edirik biz ona. Şəhər yerində Qızı Sara Səfərova atasının simasını son dəfə 2 yaşındaykən yaddaşına həkk edib. Ondan sonra nə nəfəsini duyub, nə də səsini eşidib. Biz qəhrəman övladlarıq. Atam gedəndə yəni 2 yaşım olub cəmi, heç bir şey xatırlamıram demək olar o barədə. Amma bir tərəfdən də əlbəttə ki, çox böyük qürur hissi var və sevinç hissi var ki, biz ona qovuşmuşuq. Hal-hazırda yəni məzarı var. Hərbə, vətənə sevgisi gendən gələn hələ neçə şəhidimizin ailələrinin gözləri yollardadır. Hər birinin kimliyinin uyğunlaşdırılması, ailələrinə təhvil verilməsi üçün gediləcək uzun bir yol var. Aytən Şükürova, Namiq Ağayev, İTV Xəbər.